Uh, Ukrayna tarafından belə dron hücumları ilk deyil. 2023-cü il ərzində müxtəlif dövrlərdə biz bu hücumları müşahidə etmişik. Amma təbii ki, xüsusilə ötən ilin sonları və bu ilin əvvəllərindən başlayaraq Ukrayna tərəfindən də Rusiyaya qarşı hərəkət hücumlar həyata keçirilməkdədir. Amma çox təəssüf ki, bu Rusiya-Ukrayna cəbhəsində vəziyyətin Ukraynanın xeyrinə dəyişilməsi işğalçılıq planlarının aradan qaldırılmasından daha çox Ukraynanın mövcud hakimiyyətinin Qərbdən dəstəyi artıq zəifləməsi fonunda atdığı bir ə, ə, əks gedişdir. Yəni burada başlıca məqsəd ə, Qərbə bir mesaj çatdırmaqdır ki, Qərb üçün çox ciddi narahat edici bir məqam ə, münaqişənin Ukrayna sərhədlərindən kənara çıxarılması ehtimalı yarana bilər. Siz bizə yardımlara davam etdirməlisiniz. Çünki bildiyimiz kimi son dövrlər ə, Qərb müttəfiqləri tərəfindən Ukraynaya açıq şəkildə dəstəklərdə çox ciddi bir geriləmə başlayıbdı, zəifləmə başlayıbdı və bunu da xüsusilə ə, Ukraynanı Rusiya ilə sülh danışıqlarına məcbur etmək cəhdi kimi də bəzi təhlilçilər qiymətləndirməyə çalışırlar ki, Ukraynanın hazırki barışmaz rəhbərliyi Rusiya ilə danışıqlar masası arxasına ələştirilsin və nəhayət bu münaqişə masa arxasında həll edilsin. Çox təəssüf ki, Qərb Ukraynaya vaxtilə 2022-ci ilin əvvəlində başlayan müharibə başlananda ilkin dövrlərdə vəd etdiyi dəstəyi sona qədər nümayiş etdirmə əş elətrə bilmir. Burda məqsəd Ukraynanın ə, dəstəyindən daha çox Qərbin artıq öz planlarına nail olması və bundan sonrakı mərhələlərdə Rusiya ilə danışıqlara, Rusiyayla razılaşmalara getmə istəkləri ilə planları ilə bağlıdır. İcazənizlə mən bunu da təhlil etmək istəyirəm. Bu nə deməkdir? Çünki ya bu mümkün ola bilərmi yaxın müddət ərzində dediyiniz məsələ? Ə, bilirsiniz, mövcud Rus Ukrayna hakimiyyəti danışıqları onun Yəni konkret olaraq Ukrayna hakimiyyətinin Zelenskinin sonunu gətirəcəyini bildiyi, dərk etdiyi üçün birmənalı şəkildə Qərbdən edilən təziqlərə baxmayaraq Rusiya ilə irəli sürülən 22-ci ildə irəli sürülən şərtlər yerinə yetirilmədən Rusiya ilə danışıqların aparılmasının mümkün olmadığını bəyan edir davamlı şəkildə. Amma bu nə qədər hansı müddətə qədər bu müqaviməti göstərə biləcəkdi? Bunlar bir az sual altındadır. Çünki artıq Ukrayna rəsmiləri tərəfindən də açıq şəkildə bəyan edilir ki, dəstək nümayiş olunmayacaqsa tərəfindən açıq şəkildə yardımlar bu qədər zəiflədiləcəksə, bu Rusiyanın Ukrayna üzərində əzici qələbəsi ilə yekunlaşa bilər və bu halda təbii ki, Ukrayna daxilində də çox ciddi narazılıqların, artıq yaranmaqda olan narazılıqların əks mövqelərinin güclənməsinə və Zelenskiy hakimiyyətinin dəyişdirilməsinə, devrilməsinə, hətta bəzi məlumatlara görə Zaloğlu tərəfindən hərbi çevrilşə də cəhdlər edilə bilər. Belə bir məsələlər də var. Yəqin ki, ə, tamaşaçılarımız da bilir, son dövrlər hətta ə, a Kiev meri ilə keçmiş prezident arasında görüş keçirilir və Poselsenski dövrünə hazırlıqla bağlı məsələlər müzakirə olunur. Zenenskinin qatı tərəfdarlarından biri artıq müxalifətə keçmiş və çox ciddi şəkildə tənqid edən vaxtilə prezident administrasiyasının müşaviri Aristovicin prezidentliyə növbəti dövrdə prezidentliyə hazırlaşdığı və özünün komandasını formalaşdırmağa başladığını, xüsusilə də Qərbdən dəstək alaraq bu addımlar atmağa başladığını haqqda məlumat lar yayılmaqdadır. Yəni müxtəlif fikirlər artıq ə, bir ictimai dövrliyə buraxılıbdır ən azı və bu mənada Ukrayna cəmiyyətində də 2022-ci ilin ə, fevral, mart aylarında, aprel aylarında mövcud olan vahid mövqe, vahid birlik mövcud deyil. Çünki Ya Zelenskinin vaxtilə dediyi, biz qısa müddət ərzində Qərb müttəfiqlərimizin dəstəyi ilə, yardımı ilə ə, Rusiyanın işğalçılıq siyasətini məhv edəcəyik, Rus Ukraynanın ə, bütün sərhədləri boyu ərazi bütövlüyünü təmin edəcək fikirləri reallaşmalıdır. Əks hücum üzrə sürəm. Əks hücum reallaşmadı, əks hücum effektiv nəticələr doğurmadı. Zelenskidə etiraf etmək məcburiyyətinə qaldı ki, bəli, ötəlinin May ayından başlayan Ukraynanın əks hücumları gözlənilən effektləri vermədi. Bunun üzərindən təbii ki Qərb artıq yardımlarını zəiflətməyə başlayır, dayandırmağa başlayır və bu da təbii ki nə yekunlaşır Ukraynanın mövqelərinin kifayət qədər geriləməsinə, zəifləməsinə.